Axşamınız xeyirli olsun, əziz tamaşaçılar. Yenidən hər birinizi xoş gördük. Həftə təbii ki, çox önəmli hadisələrlə yadda qaldı. Siyasi, ictimai sferada baş verən hadisələrlə bağlı geniş reportajlarımız var. Diqqətinizi bizə yönəldin, başlayırıq. Bu həftə əziz tamaşaçılar, ölkə gündəmini silkələyən ən dəhşətli hadisə millət vəkili Fazil Mustafanın güllələnməsi oldu. Dövlət Təhlükəsizlik Xidməti bu silahlı hücumu terror aktı adlandırdı. Baş prokurorluqda insidentlə bağlı cinayət işi açıldı. Məsələnin çoxlu sual doğuran tərəfi qanlı hadisənin İran xüsusi xidmət orqanlarına çalışan şəxslərin həbsindən cəmi bir gün sonra ölkəmizin İsraildə səfirliyin açıldığı bir zamanda törədilməsi oldu. Bu planlaşdırılmış bir hadisədirmi? Fazil Mustafaya qarşı edilən sui-qəst niyə məhz indi törədildi? Toxunulmazlıq hüququ olan bir şəxsə qarşı edilən bu terror aktının pərdə arxasında kimlər dayanır? Turan Ədalət siyasi şərhçilərin təhlilləri əsasında məsələyə aydınlıq gətirməyə çalışır. Martın 28-də millət vəkili Fazil Mustafaya qarşı törədilən terror aktından sonra gördüyünüz kimi onun ailəsi və evi ciddi şəkildə mühafizə olunur. Onu da deyək ki, bu hadisə bir ay ərzində odlu silahdan atəş açılmaqla törədilən 4-cü cinayət hadisəsidir. Millət vəkili Fazil Mustafa hər zaman ictimai siyasi fikirləri ilə gündəmdə olub. O, Azərbaycana əl və dil uzadanları qətiyyətlə ifşa edib. Xüsusən də anti-İran ritorikası ilə tanınır. Düzdür, Azərbaycanda İran siyasətini tənqid edənlər çoxdur. Ancaq Molla rejimi Fazil Mustafanı din xaini adlandırır. Ona görə ki, millət vəkili İranın Azərbaycana ixrac etdiyi xurafatı qəbul etmir, sərt tənqid edirdi. Bu səbəbdən o dəfələrlə sosial şəbəkələrdə İran milli insanlar tərəfindən təhqirlərə, bəzən də təhdidlərə məruz qalıb. Bugün İranla bağlı məsələlər aktual olduğuna görə dini etiqad azadlığı haqqında qanuna və cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərinin və digər əmlakın legallaşması və terrorsun maliyyələşməsi qarşı mübarizə haqqında qanuna da yenidən baxmalıyıq və bu qanunda bir sıra müddalara ciddi diqqət yetirməliyik. Burada dini qanunvericiliyi nəyə diqqət eləmək lazımdır? Birinci, Azərbaycanda milyonlarla manat vəsait yığılıb İrana göndərilir dini güya verici adı ilə, xüms vericisi adı ilə. Belə bir verici növü İslamda yoxdur. Bu terrorun maliyyələşdirilməsi kimi qanunda əks olunmalıdır. Bu ölkədəki mollalara bağlı olan şəbəkə Fazil Mustafanı Aşura mərasiminə və Əhl-i Beytə qarşı olmaqda ittiham edir. Halbuki deputat bu məsələlərə yox, dini xurafata qarşı çıxır. Ancaq bu demək deyil ki, bu cür bəyanatlarına görə hər hansı bir şəxs cinayətə məruz qala bilər. Xüsusilə də bu millət vəkili olarsa. Fazil bəyin özü çox millətini sevən çox dövlətçi bir şəxsdir. Onun sosial şəbəkələrdə aktivliyini sizin hamınız görürsünüz və o əsasən dövlətə olan, vətəndaşlara olan təhdidlərə, eyni zamanda ölkəmizin əleyhinə olan bir sıra ideologiyalara qarşı açıq şəkildə döyüşən bir şəxsdir. Ona görə də Fazil bəyə atəşin açılması düşünürəm ki, çox ciddi bir faktordur və mühafizə orqanlarına da müraciət edirdi ki, onu açıq şəkildə təhdid edir. Əgər dövlətimizə təhdid varsa, xalqımıza bir təhdid varsa, müdafiə eləmək borcudur. Əgər o, ona görə kimlərsə təhdid etmə düşüncəsindədirlərsə, təhdidlə bunları geri çəkərik, çox yanlış düşünürlər. Azərbaycan xalqını demək dövlətini də yaxşı tanımırlar. Bu dəfə də cavablarını daha ağır alırlar. Ölkəmizdə sabitliyi pozmaq istəyən, ölkəmizdə qanunvericiliyə qarşı cinayət törətmək istəyən cinayətkar şəbəkələr, cinayətkar qurumlar, ölkəmizin uğuruna sevinməyən dövlətlər, yəni təbii ki, çalışacaqlar ki, ölkənin ərazisində hər hansı bir çaxnaşma kimi insanlarımıza bir qorxutmaq kimi bir hadisələr törətmək. Fazil Mustafaya qarşı həyata keçirilən bu sui-qəst Azərbaycan xalqının gözünü qorxutmaq cəhdidir. Danışan dilləri susturmaq cəhdidir. İstəyirlər ki, heç kim danışmasın. Onlar da Azərbaycanda istədikləri cinayətləri, hərəkətləri həyata keçirsinlər. Qonşumuz olan İranın
xüsusi xidmət orqanlarının və Azərbaycanda olan uzantılarının agentura şəbəkəsinin də əli olması ehtimalı ortada. Bizim gözümüzü qorxutmaq olmaz. Biz qalib xalqıq, çətinliklərə dözümlü xalqıq və Azərbaycan 44 günlük müharibədə yaratdığı siyasi və geopolitik reallığı da dəyişmək fikrində deyil. Bu siyasi terrordur. Siyasi qətl törətmək istəyində olan qüvvələrin əməliyyatıdır. Burada Ermənistanın terror əli də bizi qonşu digər dövlətlərlə toqquşdurmaq istəyi ola bilər. Burada Qərbin gətirib sərhəddə özünün canişinlərini yığan o jandarm qüvvələri vasitəsilə bölgədə Azərbaycanı strateji kursundan daşındırmağa çalışanlar da ola bilər. Düzgün mövqe çıxarmalıyıq, lakin Azərbaycanı qələbə yolundan döndərmək mümkündür. Xalqımızı da xofa, qorxuya salmaq mümkündür. Siyasi şəhçilər deyir ki, Azərbaycanın Tehrandakı səfirliyində törədilən terror aktı, İranın Naxçıvan sərhədinə qoşun toplaması, Fars rejiminin qırıcı təyyarələrinin Azərbaycanla sərhəddə manevrlərindən sonra belə bir terror aktı gözlənilən idi. Məqsəd isə aydındır. İran Molla rejiminin başı pozuq əməllərini tənqid edənlərə hədə qorxu gələrək təhdid edir, terror və sui-qəstlər törədərək cəmiyyətlərdə qorxu və təşviş yaradır. Fazıl Mustafa bəyə yönəlik sui-qəstdə eş zamanlı olaraq Yunanistanın Atina şəhərində Yahudi restoranına sui-qəst eyləmində hazırlığında olan və Yahudi vətəndaşları hədəf almaq istəyən iki nəfər gözaltına alınmışdı. Yəni, İran bir neçə yerdə eş zamanlı olaraq dünən bir sui-qəst eyləmləri içində idi. İranda fəaliyyət göstərən İran Quds gücünün dəstəyi arxasında olan Azərbaycan vətəndaşlarından oluşan terror örgütləri mənsublarının yaptığı paylaşımlara diqqət etdiyimizdə bu sui-qəstdən sevinç duyduqlarını və bu sui-qəstdən sonra bənzər şəkildə İran əleyhində açıqlamaları olan şəxslərə davam edəcəklərini açıqlamalarını görür. Xatırladaq ki, Tehrandakı səfirliyimizə edilən hücumda Kalaşnikov markalı silahdan istifadə olunmuşdu. Fazil Mustafaya da eyni markalı avtomat silahdan ateş açılıb. Bunu analoji hadisə ilə əlaqələndirsək, nə kimi cavab ala bilərik? Ümumiyyətlə, bu kimi negativ hadisələr təhlükəsizlik tədbirlərinin daha da gücləndirilməsinə zəruri edirmi? Terrorizm burada məsələsi varsa, biz artıq dünyada terror təşkilatlarına baxmalıyıq. Hansı terror təşkilatının üsuludur bu? Düzdür, Azərbaycan bir əmin, aman, sülh şəraitində yaşayan bir ölkədir, dövlətdir. Əsasən güc strukturları tərəfindən qorunduğu bir dövlətdə yaşayırıq. Ümumiyyətlə, dünya ölkələrinə baxdığımız zaman hər an, hər hadisə baş verə bilər. Ona görə biz buna hazır olmalıyıq və buna qarşı tədbirlər görməliyik təbii. Daxili nizamnaməyə əsasən, millət vəkilləri mühafizəçilərlə təmin olunmurlar. Əgər özləri istəyərlərsə, silahla təmin oluna bilərlər. Bəs son hadisədən sonra millət vəkilləri müdafiə məqsədi ilə silah gəzdirməsi üçün müraciət ediblərmi? Ölkəmizdə sabitlik var. İş adamları, istər iş adamları olsun, istər dövlət məmurları olsun, heç bir təhlükə gözləmir. O terror hadisəsi ayrıdır. Vətəndaş tərəfindən, tutaq ki, millət vəkilinə və yaxud da məmura hər hansı bir gözləntini gözləmək düzgün olmaz. Və bunun məsləhət də bilmirəm, mən ehtiyac da görmürəm. Qeyd edək ki, xain terror aktını törətmiş şəxsin və ya şəxslərin müəyyən edilərək cinayət məsuliyyətinə cəlb olunması istiqamətində təxirə salınmaz əməliyyat istintaq tədbirlərinin aparılması ilə bağlı Prezident İlham Əliyev tərəfindən hüquq mühafizə orqanlarına xüsusi göstəriş verilib. Turan Ədalət xüsusi olaraq diqqət efir üçün. Azərbaycan Qarabağın erməni ictimaiyyətinin nümayəndələri ilə ikinci görüşün keçirməsi ilə bağlı yenidən təklif irəli sürüb. Prezident administrasiyası martın 1-də Xocalı şəhərində keçirilmiş görüşün və martın 13-də təqdim edilmiş dəvətin davamı olaraq Qarabağın erməni ictimaiyyətinin nümayəndələrini reinteqrasiya məsələlərinin müzakirəsi məqsədi ilə aprel ayının 1-ci həftəsi Bakı şəhərində görüşün keçirilməsini bir daha təklif edir. Görüşdə həmçinin Qarabağda infrastruktur layihələrinin icrasının müzakirəsi də nəzərdə tutulub. Bundan əvvəlki təklifləri müxtəlif arqumentlər irəli sürərək qəbul etməyən ermənilər bəs rəsmi Bakının bu dəfəki təklifinə cavab verəcəkmi? Əgər onlar bu tarixi şansı qaçırsalar, ölkəmiz hansı addımları atmalı olacaq, onu da unutmasınlar ki, Azərbaycan ordusu Qarabağda və şərti sərhəddə strateji yüksəkliklərdə yerləşib. Yəni, ermənilər tam nəzarətdədir.
Tehran Orucuoğlu yerli və xarici siyasətçilərlə birgə gedişatı müzakirə edib, gəlin izləyək. Hətta mən Azərbaycan prezidentinə müraciət etmişdim ki, Qarabağda yaşamış erməni kimi Xan kəndində Azərbaycan qanunları altında yaşamağa hazıram. Yəni bunu sübut edirəm ki, inteqrasiya mümkündür və biz birlikdə yaşaya bilərik. Bu səbəbdən mənə qarşı 3 ağır cinayət məddəsi üzrə cinayət işi qaldırıldı. Diqqət ifrə danışan İşxan Verdiyan kimi yüzlərlə erməni Azərbaycan vətəndaşı olmaq istəyir. Onlar artıq mövcud vəziyyəti yaxşı anlayır və daha yaxşı yaşamaq üçün Azərbaycan şəxsiyyət vəsiqəsinə sahib olmaq niyyətindədirlər. Bir neçə gün öncə də Xankəndində yaşayan daha 2 erməni Azərbaycan vətəndaşlığını qəbul etmək istədiklərini bildiriblər. Nəticədə isə qondarma qurum tərəfindən vətənə xəyanət ittihamı ilə həbs ediliblər. Bir əməliyyat həyata keçirdilər, güya casus tutublar, Azərbaycana xəbər ötürdülər. Yəni bu normal bir şeydir. Azərbaycan vətəndaşı Azərbaycan dövlət qurumlarına əməkdaşlıq eləyir. Bu cəhddir. Bunun qarşısını alırlar. Və əlbəttə ki, bunun qarşısında olan bir ilk güc şübhə yoxdur ki, sülh müqaviləsini imzalamayan Ermənistandır. Onlar həm silahlanmanı həyata keçirirlər, həm bölgədəki terroristlər rotasiyasını həyata keçirirlər, həm də üçüncü vacib bir məqsədləri Azərbaycanı müharibəyə cəlb eləməkdir. Ümumilikdə isə Xankəndi və ətraf ərazilərdə yaşayan yüzlərlə erməni Azərbaycan vətəndaşlığını qəbul etməyə hazır olduğunu deyirlər. Elə Azərbaycan Prezident Administrasiyasının Qarabağ erməniləri ilə ikinci görüşünün Bakı şəhərində keçirmək təklifi də təsadüfi deyil. Rəsmi Bakının əsas məqsədi tam aydındır. Ermənilərin reinteqrasiyası. Bakıda Qarabağ erməniləri ilə görüşün keçirilməsi ilə bağlı çağırışı rədd edən tərəflər sadə erməni əhalisinin fikirlərini özündə etva etmir. Multikultural Azərbaycan cəmiyyətində Azərbaycan vətəndaşı olaraq yaşamaq istəyən ermənilər sadəcə olaraq separatçılardan qorxurlar. Həmin o separatçıların oradakı dırnaqarası polisləri və eyni zamanda dırnaqarası güc strukturları Qarabağdakı erməni əsilli vətəndaşlarımızı ciddi şəkildə təzyiqlər altında saxlayırlar. Burada yaşayan ermənilər bilməlidirlər ki, artıq onların bir yolu var, o da reinteqrasiyadır. Yəni, onlar artıq Azərbaycan torpaqlarında yaşayırlar. Bu necə ki, digər millətlərə yanaşırıqsa, onlara da o cür yanaşmamız var. Və onlar həmən o qondarma qurumun liderlərinin təsir altına düşməməlidirlər. Artıq öz talilərini özləri həll etməlidirlər. Rəsmi Bakıya yaxşı məlumdur ki, Quldurbaşı Arayik. Bölgədə sülhə əngəl olmaq istəyən erməni lobbisi və xarici qüvvələr birgə yaşayışa razılaşmasınlar deyə erməni əhalini təzyiq altında saxlayırlar. Heç də özlərini yəni, bir xain qismində qəbul etməsinlər. Təbii ki, təzyiqlər çoxdur, bunları heç də yollarından yayındırmamalıdır. Çünki orada yaşayan onlardır, o həyatı sürən onlardır. Və o həyatın o taliyi bugün həll olur və o taliyilərin də təbii ki, bugünləri onlar düşünürəm ki, həll etməlidir. Müxtəlif sosial media platformaları və yaxud da Xankəndidən olan millət vəkilinə edilən müraciətlər də göstərir ki, həqiqətən Azərbaycana qarşı cinayət işlətməyən, Xankəndi və ətrafında yaşayan sadə erməni vətəndaşlar Azərbaycan cəmiyyətinə, Azərbaycan dövlətinə inteqrasiya olmaqda maraqlıdırlar. Təəssüflər olsun ki, Azərbaycanın Qarabağda yaşayan ermənilərlə dialoqundan narahat olan separatçılar və onların havadarları bölgədə separatçılıq əhval-ruhiyyəsinin qalmağı, Cənubi Qafqazda sülh və stabilliyin olmamağı üçün oradakı separatçılardan istifadə edirlər. Reinteqrasiyaya əngəl yaradanların əsas məqsədi Azərbaycanı yenidən münaqişəyə cəlb etmək olsa da, rəsmi Bakının atacağı addımları hesablamaqda çətinlik çəkirlər. Lakin bir məqamı unutmasınlar ki, reinteqrasiya prosesi Ermənistanın və qondarma qurumun qondarma rəhbərliyinin səylərindən asılı olmayaraq qısa zamanda baş tutacaq. Nöqtələr məlumdur. Bu antren əməliyyatı və konkret olaraq bazalar var, səngərlər var, qruplaşmalar var, onların yerləşdiyi xüsusi məkanlar var. İlk növbədə onlar lokallaşdırılmalıdır. Şübhəsiz ki, administrasiya, özü söhbət birinci hərbi administrasiyadan gedirsə, bu əmr eləməlidir və kim Azərbaycan hakimiyyət qurumlarının konstitusion səlahiyyətlərini qəbul edəcəksə, o qala bilər. Qalan bölgədən çıxacaqsa, çıxada bilər. Yəni, böyük problem deyil.
Mən yaxşı anlayıram ki, Ermənistanda yaşayan ermənilərin maddi vəziyyətləri acınacaqlıdır. Lakin bunu da bilirəm ki, Xankəndində yaşayan ermənilərin vəziyyəti Ermənistandakılardan daha da çətindir. Əlləri Azərbaycanlı qanına batmayan Qarabağdakı ermənilər Azərbaycan vətəndaşı olmaq istəyirlər. Lakin onlara əngəllər var. Belə olduqda Azərbaycan hərbiçiləri əraziyə daxil olmalı və məsələni bir dəfəlik həll etməlidir. Qarabağda bəzi separatçı qüvvələr vardı ki, qanunsuz yollardan istifadə edərək öz mənfur niyyətlərini həyata keçirmək istəyirdilər. Lakin Müdafiə Nazirliyinin son həmləsindən sonra onların yolları tamamilə bağlandı. Bundan sonra onların bir çıxış yolu qalıb. Ya Azərbaycana reinteqrasiya olmaq, ya da bölgədən rədd olub çıxıb getmək. Seçimlərində isə sərbəstdilər. Tehran Orucuoğlu xüsusi olaraq diqqət efir üçün. Son dövrlərdə əsasən sosial şəbəkələrdə maliyyə piramidası şəklində şəbəkə quraraq vətəndaşların külli miqdarda pul vəsaitlərinin ələ keçirilməsi halları artıb. Belə ki, həmin dələduzlar pul qazanmaq adı altında qazandırmaq daha doğrusu. Sxemli şəkildə sən gəl, dostunu gətir. Dostunun dostunu gətir devizi ilə vətəndaşları cəlb edərək tora salırlar. Bundan şirniklərən insanlar isə sərmayə kimi qoyduqları vəsaitin sonradan geri qayıtmadığını görəndə fırıldaq oyuna gəldiklərinin fərqinə varırlar. Bu dələduzların qurbanları arasında hətta evini, avtomobilini belə satıb pul yatıranlar olub. Ötən il zərər çəkənlərin çoxlu sayda şikayət əsasında belə dələduz maliyyə piramidalarından olan Okus və Crowd 1-in fəaliyyəti dayandırıldı. Media və televiziyalarda, sosial şəbəkələrdə bununla bağlı maarifləndirici məlumatlar olsa da, bu cür dələduzluq üçün qurulan piramida şəbəkələrinin qurbanları getdikcə artır. İndi də dövlət qeydiyyatından keçərək fəaliyyət göstərən InstPower adlı şirkətin maliyyə piramidası sistemindən şikayətlər edilir. Çoxsaylı insanlar bu şəbəkəyə külli miqdarda pul yatırdıqlarını və sistemi idarə edənlərin aradan çıxdıqlarını qeyd edirlər. Bəs necə olur ki, piramida əsaslı maliyyə dələduzluğu şəbəkələri insanları aldadır? Belə şirkətlərin fırıldaqçı olduqlarını necə müəyyənləşdirmək olar? Həqiqətən, davamlılığı olan maliyyə piramidaları varmı? Əməkdaşımız Şəfəq Samir mütəxəssislərin tövsiyəsi əsasında mövzunu araşdırdı. Asan yoldan pul qazanmaq istəyənləri elə asanlıqla da aldadırlar. Maliyyə piramidası adlanan bu sistemdə bir qoyub 5 götürməyə vəd edirlər. Amma bunun üçün müəyyən sayda insanları da bura cəlb etməlisən. Sistemi qurub özlərinə lazım olan məbləği qazandıqdan sonra isə işi dağıdırlar. Bundan sonra da nə qoyduğun 1-5-ə çevrilir, nə də birdən əsər alamət qalır. Sosial şəbəkələrdə yayılmışdı bu barədə məlumatlar. Mən də məlumatı təbii ki, sosial şəbəkələr vasitəsilə aldım. 130 manat pul qoymuşdum. Onun deyərdim hardasa 80 manat miqdarında pul yığılmışdı. Onu çəkmək qərarına gəldikdə isə 20% bunun komissiya haqqları varmış özlərinin proqramın. Qalan pulumuz isə yəni təbii olaraq batdı. Zərər çəkən deyir ki, xoşbəxtlikdən o nisbətən az pul ilə yatırım edənlərdən olub. Tanışları arasında 6000-9000 manat məbləğində yatırım edən, hətta maşınını satıb bu sistemə qatılanlar olub. Sadəcə alın tərimlə pul qazanır da. Öz zəhmətindən, və mən fəhləşdirəm günü 25 manatı öz zəhmətindən, o yiyəndə də şirin yiyirəm. O asan pulun bərəkəti yoxdur. Əgər belə bir təklif qabağmasısa və yaxud da qarşılaşsam, yəni münasibətim heç yaxşı olmaz və bu təklifə öz iradımı bildirərək qatılmaq istəmərəm. Birinci bu halalçılıq deyil, ikinci də ki, burada maşinasiya var. Bu etibar adından istifadə edib insanları aldatmaq, dost adı ilə və yaxud hər hansı bir yolla pul qazanmaq bu münasib bir fikir deyil. Onların hamısı bilirsən bir fırıldaq, bir asan qazanç yoludur. Ondan sonra gənclər özləri, yaylı, yaşlı adamlar öz əməkləri ilə, öz halal zəhmətləri ilə pul qazanmalıdır ki, gələcək nəsillər deyil onlardan bir nümunə götürsünlər. Bunun axırı yoxdur, zərərə düşərsiz. Yəni sonra münaqişələr əmələ gəlir. Bu işdə faiz varsa, əlbəttə ki, piramida sxemi sərmayə qoymaq, mal satmaq və ya xidmətlər göstərməklə deyil, sxemdə iştirak edənlərin sayını artırmaqla gəlir qazanmağı vəd edən iş modelidir. Bu sistemə görə piramidaya yeni daxil olan insanlardan müəyyən məbləğdə pul toplanır və toplanan pul ən sonda həmin piramidadakı üzvlərin mövqelərinə görə aralarında bölüşdürülür. Yəni piramidaya yeni daxil olanlar daha əvvəl qoşulanlara gəlir qazanırlar.
Prosesdə hər hansı bir real çatış olmur və yaxud həddən artıq az olur. O vaxta qədər effektiv sürətdə davam edir ki, yeni üzvlərin cəlbi mümkün olsun. Əgər yeni üzvlərin cəlbindən gələn vəsait öhdəlikləri icra etmirsə, artıq piramidanı təşkil edən şəxslər başa düşür ki, onlar aradan çıxmalıdırlar. Bu piramidaya qoşulan insanlar bilməlidirlər ki, onlar təkcə zərər görən tərəf deyillər. Onlar həm də zərər verən tərəfdirlər. Yəni kimlərsə piramidadan ucuzluqlarına görə və ya da pullarının batdığına görə şikayət etdiyi zaman bu insanlara bildirmək lazımdır ki, sizin sayənizdə sizdən də daha artıq insanlar zərər görmüşdür. Çünki sizin cəlb etdiyiniz insanlar da zərər görürlər. Sonuncu dəfə InsPower şirkətinin qurbanına çevrilənlərə dəyən ümumi zərər 10-15 milyondan çox olub. Şirkət beynəlxalq layihənin və müəssisənin adından istifadə edərək insanları investisiyaya cəlb edir. Güya həmin vəsaitlərin günəş və küləkdən elektrik enerjisi istehsalı layihələrinə yatırıldığı və əldə edilən mənfəətdən investorlara gəlir ödəniləcəyi bildirilir. Necədir bunun funksiyası, çalışma funksiyası? Məsələn, giriş sonra bir 100 dollar yatırım edirsiniz ki, məsələn, gündəlik olaraq sizdə daim bir qazancınız olsun. Məsələn, gündəlik siz 15 dollar götürürsünüz, məsələn, yatırım edərək. Yəni, funksiyası bundan ibarətdir. Siz, məsələn, 100 dollar yatırdığıda 2 gündən artıq bu saytlar çox fəaliyyət göstərmir. Yəni, adamlar sizə 30 dollar qaytarır, 70 dollarınızı uğramış olurlar. Yəni, sistem belə çalışır. InsPower adlı şirkət fırıldaq mexanizmi ilə 3 paket təqdim edir. Paketlərin qiymətləri müvafiq olaraq 15, 50, 150 manatdır. Qaydalara görə bir həftəyə edilən yatırımın 30%-i vətəndaşa geri qayıdır. Maliyyə piramidası fırıldaqçıları insanlarda güvəni rəsmi dövlət qeydiyyatında olduqlarını qeyd etməklə yaradırlar. Bu piramida quran şəxslər vergilərini vaxtı-vaxtında ödəyirlər, yəni qeydiyyat qaydalarına uyğun fəaliyyət göstərirlər. Artıq şikayətlər ortaya çıxanda müvafiq qurumlar bu bizneslərin məşğuliyyət sahəsini yoxlamağa başlayırlar. Yəni onların fəaliyyət göstərmək üçün elan elədiyi ideya qanuni ideya olur, iqtisadi dövriyyədə qadağan edilməmiş olur. Bəs belə bir dırnaqarası biznes, fırıldaqçı piramida oyunları haqqında insanlar necə məlumatlı olur? Normalda məsələn linklər dostumun dostunun dostu göndərir. Yəni belə bu tip, yəni ətraf mühitimdə olan insan bu sistemlə məşğuldursa, zaten o yəni referral link göndərir. Yəni hər hansı bir saytdan da əldə etmək olar da, saytdan qeydiyyatdan keçmək olar, axtarıb araşdırsanız. Belə onlayn şəkildə pul qazanmaq istəyən insanlar bunun piramida fırıldağı olduğunu başa düşə bilərlərmi? İnsanlar başa düşməlidir ki, əgər qoyduqları vəsait əvəzində bir il müddətincə 12%-dən artıq geri dönüş təklif olunursa, bundan artıq şübhələnmək lazımdır. 20-30%-dən artıq bir geri dönüş təklifi varsa, bundan qorxmaq lazımdır. 50%-dən daha artıq bir geri dönüş varsa, bundan artıq bir mənalı olaraq qaçmaq lazımdır. Çünki havayı heç nə olmur. Saytların piramid olduğunu bilmək üçün zaten çox bəsitdir. Yəni, pul qoyub gündəlik 0% pul versə, yəni bilin ki, burada artıq bir piramida oyunu var. Maliyyə piramidasının hansı mərhələdə olduğunu və nə zaman çökəcəyini müəyyənləşdirmək çətin olduğundan, piramidaya qoyulmuş vəsaitin itirilməsi riski də çox yüksək olur. Şirkətin fırıldaq siyasətini başa düşənlər gec olmadan şikayət etdikdə, Daxili İşlər Nazirliyinin əməkdaşları məsələni araşdırmağa başlayır. Ekspertlər də vətəndaşlara tövsiyə edirlər ki, qazanmağın asan olduğu bizneslərə maraq göstərməsinlər. Çünki bu heç biznes belə deyil. Onu iqtisadiyyatın hər hansı forması kimi görmək yanlışdır. Asan pul qazanmaq bu metod olaraq mümkündürsə, nədən belə deyək, milyonerlər və yaxud da böyük kapitala malik banklar bu işə pul qoymurlar? Çünki bunlar reallığı bilirlər. Sadəcə olaraq piramida oyunlarında hər bir zaman ayrı-ayrı fiziki şəxslər aldanırlar. Bu şəxslər ki, daha çox asan yolla pul qazanmağa istəkli olurlar. Təbii ki, vətəndaşlar bu cür piramidalara qoşulmamalılar. Onlar yüksək gəlirlilik, çox yaxşı biznes ideyası ilə qarşılaşanda təbii ki, diqqətli olmalılar. Yəni çox rahat gəlir, yüksək gəlir adətən elə bu cür fırıldaqçıların fikirləşdiyi mexanizmlərdə olur. Deməli, rəsmi qeydiyyatda olması şirkətin maliyyə piramidası fırıldaqçılığı etməyəcəyinə zəmanət vermir. Əgər bir şey pulsuzdursa, deməli oradakı məhsul sizsiniz. Şəfəq Samet, Samir Rəsulov, xüsusi olaraq diqqət efir üçün. Əziz tamaşaçılar, piramida anlayışı çox bucaqlı formada bazası olan bir rəqəm və ya obyektə aiddir. Maliyyə piramidası anlayışı da buradan qaynaqlanır. Piramidadan söz düşmüşkən ilə beynəlxalq gizli təşkilat olan masonluq da sxemli şəkildə fəaliyyət göstərir. Bu təşkilatın dünyada milyonlarla üzvü var.
mənası itibarilə azad bənna deməkdir. Əslində, bugün dünyada özünü azad bənna adlandıran adamların olmadığı ölkə tapmaq mümkün deyil. Avropada, Amerikada, Asiyada, yaxud Afrikada mason məbədlərindən rast gəlmək olar. Bu evlərdə insanların dərisinin rəngi ağ ya qara ola bilər. Onlar xristiyanlıq, buddizm, İslam yaxud digər bir dinə etiqad edə bilər. Bununla belə onlar özlərini bir vahid hesab edirlər. Masonları hər şeydə, SSR-in dağılmasında, iqtisadiyyatın çökməsində, insanların müflisləşməsində günahlandırırlar. Bir sözlə, onların dünyanın idarə etdiyi deyilir. Nəyə görə masonlar bu qədər dedikoduya səbəb olur? Bütün fantastik ittihamlara baxmayaraq, masonların arasında bir çox tanınmış şəxslərin adları çəkilir. Əməkdaşımız Aytəkin Cəlali masonluğun yaranma tarixini, onlar haqqındakı söyləntiləri araşdırıb. Gəlin izləyək. Dünyada təxminən 6 milyona yaxın mason olduğu deyilir. Bugünə qədər təşkilata qəbul gizli saxlanılır. Bəs maraqlıdır, kimlər mason ola bilər? Buna qəbul şərtləri nələr? Onların həyat amalları nədən ibarət? Tarixçi Tərlan Manafov masonları sufilərlə əlaqələndirir. O deyir ki, masonlardan əvvəl Tampliyerlər, yəni məbəd cəngavərləri adlı xristiyan təşkilatı var idi. Tampliyerlər sonradan xristiyanlığı unudub sufilərlə birləşdikləri üçün məhv ediliblər. Onlar Qüdsə gedəndə xristiyanlar, onlar orada sufilərlə görüşürlər və sufilərdən çox gizli məlumatlar alırlar. Dünyanın quruluşu, ümumiyyətlə Allah Taala haqqında, İncil, Quran, Bibliya. Tampliyerlər alır, sonra məhv edirlər, hamısını yandırırlar da, inkvizisiyada. Ondan sonra 1717-ci ildə masonlar əmələ gəlir. Konspiroloji nəzəriyyələrə görə masonluq ən böyük və məxfi fəaliyyət göstərən, özünün əmlakı çox milyardlıq büdcəsi olan beynəlxalq təşkilatdır. Böyük Britaniya ensiklopediyasının məlumatına əsasən, hazırda Avropada 4, Amerikada 5 milyondan çox mason fəaliyyət göstərir. Bugün masonların izni daşıyan bir neçə memarlıq abidəsinə rast gəlmək mümkündür. Məsələn, Amerika Birləşmiş Ştatlarındakı azadlıq heykəlinin memarı mason olub. 20-ci əsrin əvvəlində, yəni ki, Zeynalabdin Tağıyev vaxtları da, Musa Nağıyev vaxtları, Sovet hakimiyyətindən əvvəl, bütün Bakı binaları, hər binanın üstündə mason simvolları var. Onu tikənlər elə masonlar olur. Masonluqla yaxından maraqlanan yazıcı, konspiroloq Həmid Yerişçi deyir ki, Güney Azərbaycanda da mason təşkilatına yaxın fədailər olub. Onun sözlərinə görə, əsl masonlar kimliklərini hər zaman gizli tutublar. Bu isə masonluğun əsas prinsipidir. Onu da qeyd edək ki, Həmid Yerişçinin qardaşı Əli Yerişçinin də mason olduğu iddia olunur. Mən mason olmadığımı görə danışıram. Eğer mən danışıramsa, demək mən mason iş deyil. Hər hansı bir açıqlama gəlirsə, buna şübhələ yanaşır. Təbriz fədailləri özlərini mason saymırlar. Masonlar mən bildiyimə görə ələ silah götürmürlər. Fədailər məsələn silah götürürlər. Həmid Yerişçi qeyd edir ki, masonların iki qapısı var. Onlardan biri yonulmuş daşdan keçir, digəri yonulmamış. Buna deyirlər eziterizm, yəni aşağı bilikli. İkinci qolu isə egziterizm, yəni daha yüksək biliklərə sahib olanlar. SSRİ dövründə SSRİ Elmlər Akademiyası var idi. Bu Elmlər Akademiyasının quruluşu, terminologiyası, kariyera pilləkanında olan bütün adlar, Mason lojasında işlənilən adların təkrarıdır. Masonların ilk tarixi adları Freemason olub. Hərfi mənası azad daşyonan deməkdir. Deyilənə görə bir çoxlarının fikirləşdiyi kimi masonlar heç də ateist deyillər. Hətta kainatın yaradanı olduğuna inanmayanlar lojaya üzv ola bilməz. Onların lojalarına qəbul üçün şəxsi iradənlə seçilməlisən. 18 yaşına çatmış və əxlaqlı olmalısan. Cəmiyyətin etibarını qazanmalısan. Və mütləqdir ki, hər hansı bir köhnə mason lojaya daxil olmaq istəyən şəxs barədə zəmanət versin. Masonlar elə bir ki, o binaları bir qurğu kimi tikirdilər. Belə biz fikirləşdiyimiz bina kimi, ev kimi yox, bura kimi. Amma orada doğrudan da məsciddə, kilisiyə girəndə insanda o şeylər hal baş verir. Elə bir ki, insanın içindəki ruh oyanır və birbaşa
göynən Allahla təmasa girir. Həmik Herizçi söylüyür ki, tam məxfi təşkilat olduğundan masonlar barədə geniş məlumat əldə etmək çətindir. Eyni zamanda onları tapmaq da mümkün deyil. Əgər onların hansısa dosyesi yayılarsa, bütün dosyelər yandırılır və yenisi yaradılır. Masonların əsas rəmizlərindən biri də üç bucaq içərisində olan gözdür. Üç bucaq içərisində olan G hərfi isə qat, yəni Allah deməkdir. Bu cür quruluş, yəni məxfi quruluş, bugün İran Xarici İşlər Nazirliyində özünü göstərir. Bir qismi də İran Mədəniyyət Nazirliyindədir. İndi də İranda masonluq olursa İran Xarici İşlər Nazirliyidir. Kim xaricə təyinat alır, elə düşür o qədim mason xəttinə, ancaq özləri də heç bilməzlər ki, masondurlar. Həmid Herizçinin sözlərinə görə, İran masonları bərk anti-türkçüdürlər, anti-Azərbaycan mövqeyindədirlər. Bak, bu İran mason lojasının, bir də İran Mədəniyyət Nazirliyinin, bir də Xarici İşlər Nazirliyinin ana yasasıdır, yazılmayan ana yasasıdır. Bunlar çox güclüdürlər, ancaq pərdə arxasından idarə olurlar. Məsələn, mənə elə gəlib ki, həmişə onları Bombeydə olan Zərdüş icması idarə edir. Masonlar xurafatı, cahilliyi, keşişləri və din haqqında geridə qalmış düşüncələri heç vaxt qəbul etməyiblər və bu səbəbdən mason təşkilatı yaradıblar. Masonlardan sonra isə illüminiyyatlar yaranıb. İllüminiyyatlar isə masonlardan fərqli olaraq dinsizdirlər. Onların əsas amalı elmli, zəkalı insan olmaqdır. Bəzən bəzi təşkilatlar özlərini pis yöndən reklam eləməkdə maraqlı olur ki, hər kəs gəlməz. Nə qədər qorxu çox olsa, insanlar bir o qədər oradan uzaq durar. Bu zamanda özləri ehtiyacı onlara faydası olan elm adamlarını, onlara faydası olan cəmiyyətdə ileri gedən insanları özləri içlərinə çəkə bilirlər. Masonlar barədə gəzən söz söhbətlərə görə onlar dünyanın düzənini dəyişə biləcək, istənilən prosesi yönləndirəcək gücə sahibdirlər. Hətta idarə edici ailələrin sayının 13 olduğu deyilir. Həmçinin araşdırmaçı Samir İskəndəroğlu qeyd edir ki, mason təşkilatlarını böyütməyə gərək yoxdur. Çünki artıq onlar legallaşıb və bütün məlumatlarını olduqları ölkə ilə bölüşürlər. Yəni, müasir dünya üçün bu təşkilatlar çox da böyük bir şey deyil. Ailələr dünyada finansı idarə edən ailələrdir. Finansı idarə edən ailələr isə dünyanın idarəçiliyi əlində tutan ailələr deməkdir. Yəni, bunlar müxtəlif təşkilatlar, müxtəlif təşkilatlanmalar, rəsmi və qeyri-rəsmi qurması çox normaldır. Ölkəmizdə isə masonların 4, Azərbaycan, Drujba, Xəzər və Bakı lojalarının olduğu iddia edilir. Amma onların həqiqi mason olduğuna inam çox azdır. Açıqdırlarsa, onların saiti varsa, kimsə özünə mason deyirsə, kimsə elamiyə verirsə, mən buna qəti olaraq inanmıram. Amerika Birleşmiş Ştatları mason lojalarında qadınların üzvlüyü qadağan olunsa da, Avropada buna icazə verilir. Onlar bir-birini gizli işarələrlə salamlayırlar. Həmçinin mason emblemli üzük, döş nişanları taxırlar. Bəzən isə özlərinə xas formada əl sıxırlar. Charles Darwin, Mark Twain, Winston Churchill, Edgar Hoover, Benjamin Franklin, Amerika Birleşmiş Ştatlarının ilk lideri George Washington'un da mason olduğu deyilir. Aytəkin Cəlali, Turan Ədalət, Arif Məmmədov, xüsusi olaraq diqqət efir üçün. Artıq bir neçə müddətdir ki, ət məhsulları bahalaşa-bahalaşa gedir. Bilmirik hara gedir, amma bazarlarda bunu görmək mümkündür. Kənd təsarifatı ölkəsi olan Azərbaycanda ətin və ət məhsullarının qiymətinin qalxması təbii ki, suallar yaradır. Satıcılar bunun səbəbini yerlərdən gətirilən malqaranın qiyməti ilə əlaqələndirir. Biz buna dair ötən həftələrdə də süjet təqdim etmişdik, yenə gündəmimizdədir. Əməkdaşımız Aqil Ulxanlı qiymət artımı ilə bağlı problemin qaynağını elə yerindəcə araşdırmaq üçün Şamaxı və Hacqabul ərazilərinə yollanaraq çobanların özü ilə həmsöhbət olub. Tərəkəmə həyatı yaşayan insanlar əslində bunun səbəbini bir deyil, bir neçə olduğunu söyləyirlər. Gəlin görək, söhbət nədən gedir. Şamaxı rayonu ərazisindəyik. İlk baxışdan ətrafa nəzər salanda bəlkə də belə bir insan fikirləşər ki, burada yaşamaq mümkün olar, amma mümkündür. Bura dəvə yatağı deyilən ərazidir. Bizi qışlağa aparan yollarda demək olar ki, bir dənə də ağac yox idi. Ətrafda ancaq boz dağlar görmək mümkündür.
Vay o hala ki, bu yolda avtomobilinizdə nasazlıq yaransın. Çünki səhralıqda kömək gözləmək ehtimalı çox azdır. Xülasə, uzun bir yol qət etdikdən sonra gəlib çıxdıq hüzur dolu bir əraziyə. Paytaxtın tıxaclı, səs-küylü ab havasından sonra buraya düşmək adamda keçmişə səyahət təəssüratı yaradır. Hə, indi isə ilin 6-7 ayını məhz qışlaqda keçirən zəhmətkeş insanlarla söhbətləşib, qarşılaşdıqları çətinliklərdən danışacağım. Necədir bu tərəkəmə həyatı? Tərəkəmə həyatı gözəl həyatdır. Ancaq ki, istədik ki, şərait olsa, ot ələf söhbəti var da burada. Yəni, onlar hamısı olsa çox əlayı. Həm söhbətim deyir ki, 2 ildir ki, burada böyük çətinliklər yaşayırlar. 2 ildir bura yağış yağmur. Bu zonada yağış yağmur. Ancaq arpa ot gücü ilə satıyoruz biz heyvanı. Arpa gəlir çıxır məsəl bura 55 qəpiyə. Biz də alırıq uzun qışı deyə bu ısqılatı doldururuq arpaya ilə neçə dəfələrlə. Ardasa 45 ton, 50 ton arpa veririk heyvana. Otdakı 3000 pres ot veririk, va belədir. Çətin da çətin. Manat 50 qəpiyə alırdı. Nə oldu birdən-birə? Qalxdı qiymətlər, qalxıb 7 manata qalxıb indi. Səbəb nə? Qurallıq oldu ona görə. Yatırıb satırlar da biz də gedib alırıq burada. Heyvandarlıqla məşğul olanların hamısının da olmasa, demək olar ki, əksəriyyətinin torpaq sahəsi var. Amma həmin sahələrdə əkdikləri yoncanı vaxtında sulaya bilmədiklərindən çoxu bundan imtina edir və hazır ot almağa məcbur olurlar. Otlaq sahələri əkin üçün istifadə olunduğundan tərəkəmə həyatı yaşayanlar üçün, yəni maldarlıqla, qoyunçuluqla məşğul olanlara böyük bir çətinlik yaradır. İstər-istəməz bu əti də qaldırmalısın. Ət yuxarı olmasa bu heyvanı saxlamaq heç bir səbəb eləməyəcək. Otlaq sahələri tapmaq heç mümkün deyil. Payızdan. Hər kəs harda yer varsa bütün cəmaat hamısını alıb zəbt edir, yer yox. Əkin sahələri artıb, yəni heyvan üçün, tərəkəmə üçün biraz çətinlik var onda. Bəs tərəkəmələr bu problemin həllini nədə görürlər? Yerdəki bizim tərəflərdə yoxdur. Hamısı zəbt olunub. İndi imkan olsaydı bizim bir arzumuz var idi ki, Kəlbəcərdə o zonadan bizə bir şərait yaradıb bir yer versəydilər. Gətirib bu heyvanı biz burada saxlayardıq. Orada saxlayandan sonra da bax ətin ucuzlaşmasına, sonra pendir, şuba belə şeylərin də ucuzlaşmasına səbəb olar. O da ki, cəmaatın xeyrinə olar. Qubanın Xınalıq kənd sakini, tərəkəmə həyatı yaşayan Nəsrullayev qardaşlarının üzləşdiyi problem təkcə bu deyil. Hər şeyi yağışın, qarın üstünə, təbiətin üstünə atmaq olmaz. Yəni, suyu yuxarıdan kəsirlər. Suyu bıraxsalar bura, suyu bıraxsalar yenə həmənki vəziyyət alınacaq. Aşağıda bir saat gölü var. Biraz bizdən aşağı gidəndə bir yekə göldür. Bu göl də olsa, heç olmasa bu cəmaat 2 ay məsələn orada istifadə edəcək sudan. Hamı istifadə edəcək. Suyu yuxarıdan kəsiblər, taxıla, əkinə cəliyiblər, su gəlməyə qoymurlar. Şamaxının Qubalı kəndindəyik. Burada Pirsaat çayını az da olsa görmək mümkündür. Ətrafa nəzər yetirəndə görmək olur ki, su motorları həddən artıq çoxdur. Və aşağıya doğru hərəkət etdikcə su, yəni çay tamamilə yoxa çıxır. Və buradan da aydın olur ki, hər şeyi təbiətin üzərinə atmaq deyil, yenə də insan əli var. Çoban Zakir Nəsrullayevin 5-ci sinifdə oxuyan oğlu Məhəmməd də atasının zəhmət dolu, çətin həyatına şahidlik edir. Bununla yanaşı təhsildə alır. Tərəkəmə həyatı çətin bir həyatdır. Çünki uşaqları da, belə deyək, hara getsəz, qışlağa, qışlaqdan yaylağa, yəni özünüzlə bərabər aparırsınız. İndi Məhəmmədin təhsili ilə bağlı hansı çətinliklər var? 500 manata maşın gedib gəlməyə sərf eləmədi. Ya bir uşaq olsun, ya 5 uşaq olsun. Onların deməyi ilə o maşın, yəni maşın xarab olur. Onları düzəltməyi ilə rasxoda görə onlar azından haradasa 900 manat, 1000 manat istəyir. Tərəkəmə həyatında tək kişilər əziyyət çəkmir. Xanımların da üzərinə böyük bir məsuliyyət düşür. Məsələn, adicə çörək əldə eləmək üçün yaxınlıqda hər hansı bir market, mağaza yoxdur ki, gedib oradan çörək alsın. Bax, çörəyi əldə eləmək üçün təndirdə, yayda, daha doğrusu qışda, yağışda, qarda, küləkdə bax, çörəyi burada bişirirlər.
Çətin deyil ki belə? Yox, bizim üçün yox. Çətin deyil. Yəni öz yaşımızdır. Hansı həyatda yaşamaq istəyirsiniz? Şəhər həyatında yoxsa bu tərəkəmə həyatı? Bu tərəkəmə həyatı xoş gəlir. Niyə xoş gəlir? İzah eləyin ki, bu bu səbəblə. Belə hər şey üçün rahatdır. Rahat gəlir bizə. Yəni əsas mənə rahat gəlir. Bilmirəm. Biz bu həyatdan zövq alırıq. Bizim peşəmizdir. Biz bu işlə məşğuluq. Bəs yəni biz tərəkəməçi insanların adəti belə. Sürəyi daşdan, torpaqdan çıxan tərəkəmələrlə sağollaşıb, Hacıqabul istiqamətində yolumuza davam etdi. Yolda iri buynuzlu heyvan otaran naməli kişiyə rast gəldi. Onun da sinəsi dolu idi. Otlaq sahəmizdə azdır, yoxdur demək olar ki. Hər yan quraqlıqdır, bu da bu mallarda baxıb görürsünüz ki. Bəlkə bu kəndin özünün 500 malı çıxırdı. İndi heç 50 dən mal qalmıyor getdi. Udulu kəndi gedir də. Udulu kəndi, 7 para kənddir. Hamısı sudan əziyyət çəkir. Bir dənə cavan adam tapa bilmərsiniz. Hamısı yavaş-yavaş tərk eləyib gedir kəndi. Ancaq su probleminə görə. Su olmadı, yaşayış da yoxdur da. Yavaş-yavaş tərk eləyib bizə çıxıb gedir. Hara gedəcəksiniz? Bu harda imkan deyil, türəmiz haradan çıxacaq ora. Bəs burdakı evlər nə edirsiniz? Evlər qalıbdı, baxa bilərsiniz, hamısı boş. Hacıqabul rayonunun Şorbaçı kəndində də analoji vəziyyət yaşanır. Buranın sakinləri də evlərini satışa çıxarıb. Neçə satır? Nə bilim mən, vergiyəndə bu 60 mini vermişsiniz. Bax, taksi satdınız, hara gedəcəksiniz? Gedim şəhərdə qardaş, bir taksovat durur. Bir ildən yuxarıda biz burada su görmürük. Biz bir ildən yuxarıda. O bir kətlərə gəlir, bir dənə bizim kətdən başqa. Yəni, o birisi kəndlərə nətər? Nə səbəbə yəni? Ora gəlir, bura yox. Leybi bulaqlar çox qoyulub. Ona görə də ora gəlir, bizim kəndə gəlir. Bu qəbələdən gələn xətti da. Yəni, şey gəlmir. Müraciət eləmişsiniz, nə deyil? Hər yana deyilir, heç bir baxan yox, eləyən yox. Bir il istifadə eləmişik bundan. Sonra qanunsuz qoşmalar oldu. Şirvan regional idarəsindən. Orada gedmişik, onlar hamısı pılın alıb, təzədən hamısı qanunsuz qoşmalar qoşublar. Hərəsinə, kimə də gedib deyirik ki, deyir ki, pıl vermişəm. Gedir yora orada deyir ki, pıl verməyiblər mən. Deyirim, gəl gedə, kəsinə görə o adam sənə deyəcək ki, pıl vermişəm sənə. Sakinlərin şikayəti əsasında 4 nömrəli regional su kanal idarəsi ilə də əlaqə saxladı. Quraşdırılmış bulaqlar üstünə bəzi vətəndaşlar, yuxarı kənd sakinləri bulaq xəttinə qoşulmalar verirlər. Onun nəticəsində aşağı kəndlərə suyun gəlməsi azalır. İndi hal-hazırda bu dəqiqə bizim təmir çirik idarəsinin əməkdaşları həmin inzibati ərazi vahidində qeyri-qanuni qoşulmuş bulaqlar ləğv edirlər. 10 gün, 15 gün müddətində Allah qoysa bütün kənd təmasu sən təmin olunacaq. Ümid edirik ki, qurum rəsmisinin dediyi kimi, Hacıqabulun Şorbaçı və Udulu kəndinin su problemi həllini tapacaq və onlar yurt yuvalarını tərk etmək məcburiyyətində qalmayacaq. Aqil Quluxanlı, Rəhim Ağa Kərimov, xüsusi olaraq diqqət efir üçün. Belə əzizləyicilər, çalışdıq sizi maraqlandıran məsələləri gündəmdə saxlayaq. Ümid edirik ki, az da olsa işıq tuta bildik. Hər həftə şənbə günü isə Ayrbeynin efirində bizi izləməyi unutmayın. Salamat qalın.